adama qarşı yönəldilib bu hücum. Onun hansı məlumatlarını götürmək, kredit kartını oğurlamaq və yaxud da hansısa bir vacibli bir onda olan bir məlumatı götürmək. Phishingin belə deyək açıqlaması odur ki, siz elə bilirsiniz ki, Google səhifəsinə girmişsiniz, amma URL-də baxırsınız ki, o əslində Google-un səhifəsi deyil. Sadəcə olaraq onun görüntü olaraq tam olaraq Google-un tutaq ki, e-mail logini şəklində düzəldiblər, amma link ayrı linkdir. Siz ona linkə diqqət eləməyib, ora username, parolunu yazsanız və yaxud da bu bank səhifəsi ola bilər. Siz ora bank məlumatlarınızı yazsanız, onu məlumatları götürürlər. DOS atakalar var, adi. Bu daha çox şirkətlərə olur. Hansı ki, şirkətlərin serverlarını xidmət verməz hala gətirmək üçün bu cür atakalar olur. Hücumlardan bir dənəsi infosil hücumlardır. Bu odur ki, informasiya oğurlanır. Müştəri bazasından ola bilər bu və yaxud da hansı innovativ həllərinin məlumatları ola bilər. Rəqabətçil ortamlarda şirkətlər bir-birinə rəqabət eləyəndə hər bir şirkətin digərindən üstün olan nəsə özəl bir şey olur və o məlumatlar elə bil ki, o rəqabətdə çox valuable, çox qiymətli məlumatlardır. Ən çox trenddə olan kripto mininglərdir. Yəni hansısa saytı və yaxud da serveri hack eləyəndən sonra hackerlar ora kripto mining proqram təminatlarını qururlar və onlar o hacker üçün arxa tərəfdə işləyərək elə bil ki, kripto yaratmağa başlayırlar və belə olduğu halda da saytın da üz tərəfində heç bir dəyişiklik yoxdur. Normal saytda işləyir. Yəni axtarıb onu tapana qədər heç kimin ondan xəbəri olmur. Serverda backgroundda işləyən belə bir dənə proqram olur. 2019-cu ildə kiber cinayətlərin bizneslərə və insanlara vurduğu qlobal zərər 2 trilyon dollar olub. Hər il daha da artan kiber cinayətlərin səbəb olduğu itkinin həcminin 2021-ci ilədək 6 trilyon dollara çatacağı gözlənilir. Kiber cinayətkarların əldə etdiyi gəlir dünyada narkotik satışından əldə olunan gəlirdən daha çoxdur. Proqnozlara görə 2021-ci ildə qlobal kriptovalyuta bazarının 70%-dən çoxu cinayət fəaliyyətlərində istifadə ediləcək. 2019-cu ilin statistikasına əsasən hakerlər hər 39 saniyədə gündə orta hesabla 2244 dəfə hücum edirlər. IBM-ə görə 2019-cu ildə bir kiber hücumunun aşkarlanması üçün orta müddət 7 aya bərabər olub. 2019-cu ildən 2020-ci ilədək ən çox hədəfə çevrilən 10 sahə səhiyyə, istehsal, maliyyə xidmətləri, hökumət, nəqliyyat, pərakəndə satış, neft və qaz, enerji və kommunal xidmətlər, media və əyləncə, hüquq və təhsildir. Facebookda haker qruplarındakı mesajların 53%-də kredit kartlarının oğurlanması ilə bağlı məsələlər müzakirə edilir. Bugün kiber təhlükəsizlik texnologiyaları üzrə rəqabət aparan 21729 startap var. Onlardan 1653-ü ötən bir il ərzində toxum investisiya əldə edib. Crunchbase platformasının sorğusuna görə 2010-cu ildə şirkətlər kiber təhlükəsizliyə 1,7 milyard dollar vəsait ayırıbsa, bu rəqəm son 10 ildə ən yüksək səviyyəyə çataraq 10 milyard dollar olub. 2020-ci ildə 268 startap 4,7 milyard dollar investisiya əldə edib. Kiber təhlükəsizlik sahəsi üzrə fəaliyyət göstərən startapların hər biri ortalama 6,1-21 milyon dollar investisiya cəlbi ilə bazara yeni həllər təqdim edib. İnformasiya toplamaqla başlayır bu. Çünki atak eləmək üçün, hücum eləmək üçün bu paroldan tutun, onun server məlumatlarındakı parollar olsun və yaxud da başqa hansısa şifrəli məlumatlar olsun, bunların nə ola biləcəyi haqqında birinci məlumat toplamaq lazım olur. Hakatonlar olmalıdır, çoxlu hakatonlar olmalıdır. Ondan sonra şirkətlər, böyük şirkətlər birləşib sponsorluq eləməlidir kiçik startaplara ki, onlar böyüsünlər. Məsələn, bizim dronla əlaqəli bir neçə il əvvəl bir proyektimiz, Azərbaycanlı bir startap proyekt var idi.
O proyekt çox davam eləmədi, amma indi biz görürük ki, drone nə qədər bizə belə deyək ki, bugünkü dünyada necə də vacib bir şey imiş. Yəni əgər mən məsələn də bir şirkətdə işləyirəmsə, telekommunikasiya şirkətində və burada daha çox tələbatın, avadanlığın alınmasındansa mən çalışacağam ki, o sahədə müəyyən bir iş görüm. Ümumiyyətlə dünyada da bu infosecurity get-gedə trend olmağa başlayır. Dünyada da bir 2 il, 3 il əvvəlkindən daha trendi bir şeydir artıq. Yəni bizdə də yavaş-yavaş başlayır. Xüsusilə bu müharibə vaxtında, məsəl üçün bizdən bir çox şirkətlər və dövlət qurumları bu xidmətləri istəyirlər artıq. Əvvəl bizdən o xidmətləri istəyən olmurdu. Artıq istəyirlər ki, bizim bu cür məlumatlarımız var, belə baza yığılır və bunların güvənliyini necə qoruya bilərik və s. Ki, siz informasiya güvənliyini hansısa bir mütəxəssisdən almaq yerinə bunun da SaaS şəklində, biz SaaS deyirik, SaaS şəklində xidmətini almaq olur. Aylıq bir subscription eləyirsiniz, aylıq bir üzvlük eləyirsiniz və o proqram təminatı və yaxud da belə deyim ki, o kompleks proqram təminatı sizin serverların aylıq, günlük bütün güvənliklə əlaqəli yoxlamalarını aparır və hardasa bir yeni bir açıq çıxanda və yaxud da sizin serverda gözdən keçirdiyiniz proqram təminatında hansısa bir açığı görən kimi o dəqiqə sizə məlumat verir. Yəni əsasən bu yöndə getmək daha doğru olardı məncə. Hər şey elektronlaşdıqca bunları qorumaq üçün ayrılan büdcələr də artacaq. Burada təzə şeylər də əmələ gəlir. Məsəl üçün bir neçə il əvvəl GDPR yaradıldı Avropada. Məlumatların güvənliyi ilə əlaqəli. Sırf o GDPR-ın yaradılmasından sonra böyük 100 milyonlarla büdcələr o GDPR-a, şirkətlərin o GDPR-a uyğunlaşdırılması üçün xərclənildi. Ki, şirkətlərin məlumatları GDPR qayda qanununa uyğun saxlanılsın. Dünyada güvənliklə əlaqəli ISO standartı var, 27001 standartı. Məsələn, bu standartı implementasiya edən şirkət sayısı səhv eləmirəmsə Azərbaycanda 3-dür. Yəni çox kiçikdir, kiçik bir rəqəmdir bu. Bu standartlar düzdür. Bunlar belə çox qısa müddətdə o dəqiqə adaptasiya olunan standartlar deyil. Burada bu standartlar dünya standartlarıdır, hansılar ki, burada həm serverın necə qorunmağı, həm şirkətin işçilərinin necə qorunmağı, şirkətin işçilərinin istifadə elədiyi kompüterlərin necə qorunmağı, yəni çox kapsamlı belə bir standartlardır. Amma ki, bu dünyada qəbul olunan standartlardır. Bəzi standart şeylər var ki, hamı bunu bilməlidir. Yəni, ən adi sistemlər login olanda bir çox sistem ikili login, two-factor authentication deyilir, ikili login təklif edir. Onu mütləq istifadə eləmək lazımdır. Siz sadəcə parolu yazaraq deyil, parol yazandan sonra telefonunuza da bir kod gəlir və onu yazırsınız, o şəkildə login olursunuz. Və yaxud da e-mailinizə bir kod gedir, onu da yazırsınız, o şəkildə login olursunuz. Parollar olmalıdır. Böyük hərfli, kiçik hərfli, içində rəqəm olmalıdır və mümkünsə bir dənə də işarət olmalıdır. Ulduz işarəti, tire, bərabərdir və s. Yəni, bunun kimi özümüzdə bir dənə hansısa ağlımızda bir qanuna uyğunluq bir fikirləşib ki, böyük hərf, kiçik hərf, işarət, sonra kiçik hərf və s. Yəni, belə bir dənə özümüzə şey düzəldib, ondan sonra bütün hər yerdə parollarımızı bu şəkildə qurmalıyıq.